Göy Günbəz, Göy Məscid yaxud Göy İmam. Gəncədəki İmamzadə kompleksi xalq arasında həm də belə adlanır. Mənbələrə görə türbənin tikilmə tarixi 8-ci əsr, daha dəqiq 739-cu il hesab edilir. Məhz həmin dövrdə Abbasilər xilafətinin təqiblərinə məruz qalan 7-ci imam Məhəmməd Baqirin oğlu İbrahim Gəncədə qətlə yetirilib. İslam peyğəmbərinin nəvəsi İmamzadədə dəfn olunub. Çox ehtimal ki, o dövrdə onun dəfn olunduğu yer də bir qəbristanlıq olur. Yəni, o da bizim şəhərin qədimliyinə dəlalət edir. 16-cı əsr Səfəvilər hakimiyyətə gələndən sonra Peyğəmbər nəslinin, belə deyək ki, davamçısı olan Şah İsmail Xətai Peyğəmbər nəslindən olan insanların qəbirlərinə yenidən bərpa elətdirib. Çünki özü deyirdi ki, Tətayiyyəm, Alatlıyam, Murtuza, Əli Zatlıyam, yəni o nəsildənəm. Beləliklə, Şahzadə İbrahimin məzarının üzərində və ətrafında müxtəlif vaxtlarda ayrı-ayrı şəxslər tərəfindən yenidən qurma, təmir, tikinti və bərpa işləri aparılıb. Ziyarətgahın ən qiymətli tarixi abidəsi hündürlüyü 12 metr olan düzbucaqlı plana malik İmamzadə türbəsidir. Azərbaycanda İslam mədəniyyətinin və memarlığının incilərindən biri sayılan Gəncədəki İmamzadə ziyarətgahı 8-ci əsrdən günümüzə dək bir dəfə də olsun öz fəaliyyətini dayandırmamışdı. Ateizmin hökm sürdüyü Sovet dönəmində belə müxtəlif təzyiqlərə məruz qalan abidə daha sonra SSRİ-də dövlət qeydiyyatına alınan yeganə dini abidə kimi öz fəaliyyətini davam etdirmişdir. Ölkədə tarixi mədəni irsin və milli mənəvi dəyərlərin qorunması istiqamətində görülən işlər Gəncə İmamzadə türbəsini də əhatə edir. Prezident İlham Əliyevin sərəncamına əsasən türbə bərpa edilməklə yanaşı kompleksin ərazisində bütün zəruri infrastruktur yaradılıb. Əsrdir ki, mövcudluğunu qoruyub saxlayan Gəncə İmamzadəsi tarixçilərin araşdırmasına görə müxtəlif vaxtlarda 9 dəfə təmir olunmuşdu. Sonuncu dəfə dini mədəniyyət abidəsi ölkə prezidentinin müvafiq sərəncamına uyğun olaraq 2011-2015-ci illərdə aparılan əsaslı təmir, bərpa və rekonstruksiya işləri nəticəsində ziyarətgah tam bir kompleks formasına salınaraq ziyarətçilərin və inanclı insanların ixtiyarına verilmişdir. İmamzadə kompleksi hər gün yüzlərlə zəvvarın üz tutduğu müqəddəs məkandır. Bura şəhərdən 7 kilometr aralıda, qədim Gəncənin xarabalıqları yaxınlığında, Gəncə çayın sağ sahilində, Şıx düzündə yerləşir. Gəncədəki İmamzadə kompleksinin ümumiyyətlə memarlıq xüsusiyyətlərindən çox danışmaq olar. Onun memarlıq xüsusiyyətləri o İslam memarlığı, Aran memarlığı, Gəncə memarlığı, bütün bunların hamısını özündə əks etdirən Çox böyük memarlıq kompleksidir. Bəzən görürsən ki, Gəncə İmamzadəsi haqqında yazanda ölkə əhəmiyyətli tarixi abidə yazırlar. O düzgündür. Məsələnin qoyuluşu düzgündür. Ona görə ki, İmamzadə tarixi abidəsi regional abidə olmaqdan daha çox beynəlxalq abidədir. İmamzadə kompleksi həm də təkcə etiqad baxımından deyil, tarixi abidə kimi də dəyərlidir. Əsasən, göy kaşı ilə örtülü günbəzin özü bir sənət əsəridir. Türbənin ətrafında məzarlıq yerləşir. Buradakı qədim qəbir daşları oyma, nəqqaşlıq nümunələri olmaqla yanaşı, həm də tarixin şahidləridir. Burada Gəncəbasarın əksər görkəmli şəxsiyyətləri uyuyur. Hazırda Azərbaycanda Gəncə ilə yanaşı, Naxçıvan və Bərdədə də İmamzadə kompleksləri mövcuddur. İslam dünyası üçün dini ideoloji əhəmiyyət daşıyan bu cür abidələr həmçinin İraqın Kərbala və Nəcəf, İranın Təbriz və Məşhəd, Əfqanistanın Məzar-ı Şərif şəhərlərində qorunub saxlanılır. Xaliq Qurbanlı Günel Habirqızı Sədan Zeynalov xəbərlər.